Lightfoot, çeki derecesinde. Birinci dövüşümüzü Oktagon'a davet edilik. Hasan Mehmedov. Bu da NGF 2'nin dördüncü dövüşüdü. Hasan Mehmedov ve Kayar Piri. Hasan Mehmedov bizim veteran dövüşçülerden biriydi. Dəfələrle Respublikada, həvəskar yarışlarda ve peşəkar dövüşlerde iştirak edib. O da bir neçə həftən bundan qabaq Kayar Piriyeva karşı döyüşü qəbul edib. Kayar Piriyevin rəqibi zədə almışdı. Ve bu cür veteranı, 37 yaşlı idmançını bizdə görmək biz şadıq. Ve inanırıq ki, bu onun için sonuncu döyüş deyil. Kayar da özünü... Yaş heç nə deyil. Bəli, və Kayar özünü peşəkarcasına göstərər. Həsən, Həsən də bir yerdə. Renzo Grace Akademiyası. Heya! Bu da Kayar Piriyev. IFL Grand Prix çempionu, dəfələrlə Respublika və şəhər çempionu. Çox gənc perspektiv idmançıdır. 1-0, 1-1 rekordu saxlayır hal-hazırda. Və Renzo Grace Akademiyanı təmsil edir. Kayar Piriyev ən gənc idmançılardan biridir bizim rosterdə. Və inanıram, gələcəkdə onun haqqında biz həqiqətən böyük bir xəbərlərə... Xəbərləri inşallah ki, eşidəcəyik. Çünki həqiqətən də bu döyüşçünün döyüşlərindən birini izləmişəm. Çox yaxşı döyüşür və bəzən taktikasını doğru işlətdiyi zaman rəqibə ağır zərbələr indirə bilir. Oktagonun göykündündə yaş 37, boy 1.68, pro 3 qələbə, 3 məqlubiyyət. Həsən Mehmedov. Oktagonun qırmızı küncündə yaş 23, boy 1.80, pro 1 qələbə, 1 məqlubiyyət. Renzo Grace Akademiyası. Heya! Piriye! Döyüşün referi Orxan Mehmedov. Döyüşe start verilir. Həsən Mehmedov, Kayar Piriyev. Cavanlıq yoxsa təcrübə? Təcrübə, bəli. Bəli. Bu, tam da budur. Həqiqətən Kayar çox təhlükəli idmançıdır. Həsən onu bilir, ona görə uyğun taktika seçməlidir. Oy, bu da qəşəng. Qəşəng low kick idi amma dizdə zərbə və döyüş partlara. Bəli, bəli, bəli. Çox aqressiv hücuma keçir Kayar Piriyev. Öz rəqibinə şans vermir başqa bir hərəkət eləməyə və görürük ki, Kayar fiziki çox güclüdür. Sən bir fikir ver necə o dartıb Həsəni. Hər iki döyüşçü çox sürətlidir və imkan vermir. İmkan vermir Həsən. Kayar Piriyev indi döyüşü idarə edir. Və zərbələri indirir. Döyüş partırda olsa da Kayar Piriyev öz üstünlüyü göstərir. Çox təhlükəli mövqədir Həsən üçün. Çünki buradan back mount'ı çıxıb boğucu fəndən istifadə eləmək olar. Həsən bu vəziyyətdən çıxmalıdır. Kayar Piriyev isə təmkinli, rahat işləyir, öz işini bilir. Keçən dəfə də o elə vuruşmuşdu. Mən onun döyüşlərinə çox baxırdım. Çoxdan onu izləyirəm. Bu insan sakit, yavaş işləyir, amma öz elədiyini bilir. Bu da dirsəklə zərbə endirməyə çalışıb. Həsən Mehmedov alınmadı, Kayar baş davam edir zərbələri endirməyə. Bak, görür ki, Kayar dəzi göstərir burada və imkan vermir Həsənə ayağa durmağa. Burada isə... Həsən hakimə baxdı. Bəli, hakimə baxıb, amma Kayar... Buraxmır, rəqibi buraxmır. Rəqibi buraxmır və sən fikir verdin, dizlə ayağına elə vurub Həsəni, Həsən yıxılıb. Hər şey yaxşıdır göstərir referəyə Həsən ki, normaldır, döyüşü saxlamaq lazım deyil. Deyil, davam edir. Bəli. Kayar Həsənov təzi göstərməyə davam edir. Ooo, dirsənlə gəkən zərbə indir Həsən. Təcrübə. Bəli, təcrübədir. Bu təcrübədir. Amma Kayar fiziki çox güclüdür, mən fikir verirəm, rahatcasına yerə salır Həsəni. Biz burada görürük yaxından. Bəli,
zərbələri. Zərbələr. Oo, zərbələr. Çox açıq döyüşürlər. Bəli, bəli, bəli. Partner vəziyyətində olsa da döyüşçülərin ikisi də açıq döyüşürlər. Həsən özünü qorumalıdır çünki belə zərbələr onun üçün o qapı çıxdı və döyüş saxlanılıb. Setkadan kənara çıxdı. Bəli, bəli, bəli. Zərbənin necə olduğunu siz təsəvvür eləyə bilirsiniz. Bəli, indi qapanı təzdən Həsənə qaytarırlar və döyüş davam olunur. Maraqlı görüntü idi bu. Oo. Gəyər Priv gözləyir, şans axtarır Rumağa. Və döyüş təzdən ayaq üstə keçir. Dərhal bu hücuma keçir Gəyər Priv və qüvvətli zərbələr endirir. High kick. Həsən Məmmədov deyəsən zədə alıb və çalışıb. Bəli, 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 bəli. Həsən Məmmədov çox pis zərbə buraxıb. Gəyər Priv təzdən hücum etməyə çalışır. Həsən isə dözür. Görünür təcrübə, təcrübə bax burada görünür. Dözməyə çalışır, Priv isə tank kimi üstünə gedir. Ooo, high kick, sol high kick olunub Kəyər Priv tərəfdən. Ooo, dirsənə zərbə! Dizlə zərbəni biz gördük, bu da son döyüş saxlanılır. Dizlə zərbə çox qüvvətli idi və həlledici idi. Kəyər Priv. Çox möhtəşəm döyüş idi və möhtəşəm son. Bir də fikir verin. Dizlə necə zərbə indirib? Bu məsələni bitirdi. Bəli, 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 bəli. Həsən hələ ki Həsən dözdü bu zərbəyə. Məncə də. Dözməyi bacardı. Hakimlərin qərarı ilə döyüşün 3 dəqiqə 29 saniyəsində texniki nokautla döyüşü həyya Priyev qalib gəldi. Gəyər Priyev bu döyüşü o duru texniki nokautla hər ikisi idmançıların ikisinə uğurlar.